hoş gelmişsiniz. Biz bugünləri bizə dayan bayraq kurtaları alıb. İndi bu salafanın içindədir. Gəlin, hər əmizə bir kofta alıbdır. Gəlin, bunu, bunları sizlərlə paylaşam. Sağın dostum. Başka. Bu telli sen neydi? Yok. Bu ben aksini, bu aksinindi. Bu aksinindi bu. Ben saklayayım. Yok ha, bu yeçiydi. Sanki sankiydi. Yok ha, bu balaca. Mənki balaca ama bu sağ ol. Ay yaxşı, ay yaxşı. Ay yaxşı, biz yeçeyiz sanki. Bize bu. Dört, dört, üç. Üç, dört. Bu mənimdi. Bu da mənkidir. Hə. İndi gəlin gedək. Öyün bağlayırıq. Kamera bağlanır. Və dostlar, gördüyünüz kimi bir samımız gelmişik ki, ötəllidən açıq qoyanların palkları koftası. Yaxşı, yaxşı. Hə, yaxşı. Gəl, bura bax. Hop, bələ. Hop, bələ. Tam dostlar, bir günləri Atabəy ilə dayımızın bizə aldığı Azərbaycan bayraqlı koftaları sizə göstərəcək. Biz iki devlet bir millətik. Azəri Türk oğluyuq. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da oğlu, bu da oğlu. Azərbaycan Türkiyə. Sonra bir millət, iki dövlət. Azərbaycan, Türkiyə. Hə. Bir ananın. Dayın sən danış. Çox. Çox keçmişəm bu dağlardan. Durma gözlü bulaqlardan. Eşitmişəm uzaqlardan. Sakit. Sakit axan arazları. Sınamışam. Sınamışam dost yarını. Dostu yarı. Dostu yarı. Ev. Ey bilir ki sen benimsen. Yurdum, yuvam, məskənimsen. Anam, doğma, vətənimsen. Ayrılarmı? Ayrılarmı? Könülcən candan. Azərbaycan. Azərbaycan. Var olsun dövlətimiz. Var olsun ordumuz. Biz qələbə çaldıq artıq Qarabağda. İndi gedəcəyik Qarabağa və orada yaxşı işlər görəcəyik. Erməni ayaq basa bilməyəcək orada Qarabağa. Heç vaxt, heç yerdə, heç saat, heç gün, heç il, heç ay girə bilməyəcək erməni. Qarabağa Azərbaycandır. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Bəs qələbə kimindir?